Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədir müavini Gözəl Bayramlıdır. Gözəl xanım, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Gözəl xanımla biz son vaxtlar gündəmdə olan bir çox məsələlər barəsində Gözəl xanımın fikirlərini almağa çalışacaq. Gözəl xanım, əvvəlcə başlayaq bir barışdırıcı mesajlarla, belə deyək. Müsavat Partiyası və sizin aranızda, yəni söhbət Azərbaycan Xalq Cəbhəsi Partiyası arasında bir əməkdaşlıq təklifi söz konusudur, Türklər demiş, bu barədə müzakirələr gedir. Bununla bağlı sizin mövqeyiniz maraqlıdır. Müsavat Başqanının müavini Tofiq Yaqubovun təşəbbüsündən biz bir neçə dəfə bizim partiya rəhbərliyinə daxil olan şəxslər və Müsavat Partiyasının rəhbərliyinə daxil olan şəxslər görüşmüşük bir yerdə çay süfrəsi ətrafında. Yəni burada ölkədə gedən ictimai-siyasi proseslər, digər məsələlər müzakirə olunub. O cümlədən Xalq Cəbhəsi Müsavat Partiyası arasında münasibətlərdir. Yəni bu münasibətlərdə mən qeyd edeyim ki, hər hansı bir problem biz görmürük. Bu həm də özünü onda ifadə edir ki, elə biz Müsavat Partiyası Başqanının yardımcısının dəvətindən oturub bir yerdə söhbət edirsə, konkret olaraq insanlar arasında və ya partiyalar arasında hər hansı bir gərgin münasibət yoxdur. Sadəcə məsələlərə baxış prizmasında müəyyən fərqlər var. O cümlədən qeyd edeyim ki, bilirsiniz ki, biz Azərbaycan Xalq Cəbhəsi olaraq Milli Şuranın tərkibində fəaliyyətimizi davam etdiririk. Müsavat Partiyası isə Milli Şurada fəaliyyəti məqbul hesab etmədiyi üçün Milli Şuranın tərkibindən çıxıbdır. Yəni biz hər kəsin qərarına təbii hörmətlə yanaşırıq, ancaq Müsavat Partiyasından əməkdaşlıq məsələsinə gəldikdə isə bu məsələlər mən düşünürəm ki, mənim mövqeyim bundan ibarətdir ki, hər iki partiyanın bu ali orqanlarında müzakirə olunub sonra əməkdaşlıqla bağlı hər hansı bir məsələlər gündəmə gələ bilər. Biz sadəcə qeyd elədiyim kimi Tofiq bəyin dəvətinlə oturub söhbət eləmişik və burada bu söhbətdə elə bir problem görmürük. Bütün məsələlər kimi eyni zamanda bu məsələlərdə müzakirə eləmişik, bir-birimizə fikirlərimizi bildirmişik. Amma o ki, qaldı əməkdaşlıq məsələsinə, bu bizə hər hansı partiyanın səlahiyyət vermədiyi halda biz belə müzakirələri aparılmasını doğru hesab eləmirik. Yəni ona görə bu müzakirələrə Müsavat və AXCP arasında əməkdaşlıq məsələlərinin gündəmə gəlməsi kimi yox. AXCP Müsavat rəhbərliyinə daxil olan şəxslərin bir araya gələrək müxtəlif məsələlərin müzakirəsi kontekstindən baxılmasını daha doğru hesab eləyərdim. Sizin fikrinizcə, gələcəkdə hər hansı bir əməkdaşlıq mümkündür mü? Yəni, gələcəkdə hər hansı bir əməkdaşlığın mümkün olub-olmadığını yəni, bəri başdan demək doğru deyil, amma gələcək göstərər bunu. Yəni, bəri başdan bir şey deməyi də mən doğru hesab eləmirəm. Yəni, konkret olaraq mən Gözəl Bayramlının fikrini almaq istədim. Çünki, belə deyək, əməkdaşlıq zaman-zaman Müsavat Partiyasından Azərbaycan Xalq Cəbhəsi Partiyası əməkdaşlıq eləyiblər, bir çox məsələlərdə bir yerdə oldular və sonuncu Milli Şurada da bir yerdə oldu, sonradan ayrılmalar oldu. Yəni, bu mani olan nədir ki? Yəni, müxtəlif bu əməkdaşlığa mani müxtəlif olan nədir? Məsələlərdə, Kamran Bey, özünüz bilirsiniz ki, müxtəlif yanaşmalar olub. Yəni, bəzi seçki məsələlərinə, bundan sonra digər məsələlərdə müxtəlif yanaşmalar var. Məsələn, Azərbaycan hakimiyyəti təklif eləyir bir dialoq və müxalifət qüvvələrinin bir araya yığılması istiqamətində. Yəni, Azərbaycan Xalq Cəbhəsi olaraq biz o dialoq məsələsində iştirakdan imtina eləmişik. Yəni, iştirak eləmirik və bunun da bir çox səbəbləri var. Təbii, bu söhbətin mövzusu deyil. Amma Müsavat Partiyasının fərqli münasibəti var. Həm seçkiyə münasibətdə, həm bu digər məsələlərə münasibətdə. Ona görə Müsavat AXCP arasında əməkdaşlıq məsələsinin gələcəkdə hansı istiqamətdə olması barədə bəri başdan bir şey demək mümkün deyil. Yəni, bu mümkün ola bilər, mümkün ola bilməz. Hər hansı bizim aramızda elə bir ziddiyyətli məsələ yoxdur. Sadəcə gedən, ölkədə gedən ictimai-siyasi proseslərə, digər məsələlərə fərqli münasibətdir və mən buna normal yanaşıram. Yəni, o vaxt birlik mümkündür ki, bütün fikirlər üst-üstə düşsün, bütün məsələlərə baxış eyni müstəvidə olsun. Əgər doğrudan da bizim baxışımız indiyə qədər eyni olsaydı, biz bugün Milli Şurada bir yerdə fəaliyyət göstərə bilərdik. Müsavat Partiyası bunu məqbul hesab eləməyib, tərk eləyib və biz isə Milli Şurada qalırıq və bugün də mövqeyimiz bundan yanadır və bundan sonra da Milli Şuranın tərkibində fəaliyyət göstərmək fikrimiz var.
Gözəl xan, son dövrlər, belə deyək, kənardan baxdıqda Azərbaycan Xalq Cəbhəsi Partiyası və yaxud da ümumiyyətlə Milli Şura bir tək qalmış kimi görünür. Yəni, heç bir siyasi parti ilə, heç bir təşkilatla əməkdaşlıq etmir. Bunun səbəbi nədir? Yəni, Milli Şura ölkədə fəaliyyət göstərən bütün partiyalarla, mən bilən, normal münasibətlərdədir. Yəni, əməkdaşlıq hansı formada olmalıdır. Mən fikirləşirəm ki, Milli Şuranın tərkibində bir neçə partiyalar var idi. Bilirsiniz ki, onlar o bayaq dediyim bu və ya digər səbəblərdən Milli Şuranı tərk etdilər. Yəni, əməkdaşlıq məsələsinə gəldikdə biz ki, hər hansı bir partiyanın bir əməkdaşlıqdan imtina eləmirik. Sadəcə onlar öz mövqeyini ortaya qoyub. Bizim hakimiyyətə münasibətdə, digər prinsipial məsələlərdə prinsipial fərqlər həddən artıq çox olduğuna görə bir çox partiyalar zaman-zaman Milli Şuranı tərk eləyib, sonda da qeyd elədim ki, Müsavat Partiyası. Yəni, məsələ bununla bağlıdır. Bizim mövqeyimiz ondan ibarətdir ki, bugün ölkədə bir avtoritar rejimdir. Bu avtoritar rejimə qarşı biz prinsipial qətiyyətli mövqeydəyik və düşünürük ki, müxalifətin mövqeyi, özünü müxalifət hesab eləyən, müxalifət düşərgəsində olan bütün partiyaların mövqeyi bu istiqamətdə olmalıdır. Mən demək istəmirəm ki, hamı eyni mövqeydən çıxış eləməlidir, hamı eyni bir məsələyə eyni fikir irəli sürməlidir, amma istənilən halda bu məsələdə məsələ aydınlaşmalıdır. Ölkədə bir rejimdir və bu rejim xalqa zidd bir rejimdir. Yəni bu rejimə qarşı mübarizə aparan bir güc mərkəzi var. Biz bu güc mərkəzində olmağı daha doğru hesab eləyirik. Nəinki hakimiyyətin imitasiya xarakteri, əməkdaşlıq, digər məsələlər. Ona görə fərq bundan ibarətdir və hesab edirəm ki, Milli Şuranın tərkibində həm Azərbaycan Xalq Cəbhəsi Partiyası, həm xeyli sayda vətəndaş cəmiyyəti institutunun nümayəndələri, ziyalıların olması onu deməyə əsas verir ki, Milli Şura Azərbaycanda bugün müxalifətin bir güc mərkəzi kimi özünü təsdiq edib zaman-zaman və bugün də bu istiqamətdə fəaliyyətini davam etdirir. Belə çıxır ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasından və yaxud da ki, Milli Şuradan başqa heç bir partiya və yaxud da ki, heç bir müxalifətdə olan partiya sizin dediyiniz kimi güc nümayiş etdirmək istəmir. Yəni, doğru yolda deyil. Doğru yolda olmaq məsələsini təbii ki, belə bir fikir mən demədim Kamran bəy. Yəni, hər kəsin bu mübarizədə müəyyən prinsiplər var. Yəni, biz bu prinsiplərə söykənərək mübarizəni daha doğru hesab edirik. Biz hesab edirik ki, Azərbaycan hakimiyyətinin zaman-zaman o imitasiya hesablanmış hərəkətləri, davranışlarına uyğun olaraq mövqe sərgiləməyin özü dolayısı yolundan hakimiyyətə imkan verir ki, bu ölkədə o özünün o demokratiya zidd addımlarını davam etdirsin. Və Azərbaycan hakimiyyətinin əslində qarşısında belə bir məqsəd var ki, ümumiyyətcə Azərbaycan müxalifətini sıradan çıxarsın. Yəni, belə bir zamanda müxalifət sanki görünür ki, küncə sıxılmış bir şəkildədir, amma görünür ki, Azərbaycan hakimiyyəti bunu əslində bacarmayıb. Azərbaycanda belə bir müxalifət var, yəni bu müxalifətin güc mərkəzi var. Mən bir daha qeyd eləmək istəyirəm ki, mən Milli Şuranı Azərbaycan hakimiyyətinə qarşı dirənişin əsas güc mərkəzi kimi görürəm. Hansı ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası olaraq biz də həmin güc mərkəzində fəaliyyət göstəririk və hesab eləyirik ki, Azərbaycan hakimiyyətinə qarşı prinsipial mövqeydə dayanan bütün partiyalar Azərbaycanın müxalifət düşərgəsini təmsil etmiş olurlar. Əgər indi Azərbaycanın siyasi mənzərəsinə siz fikir versəniz, bugün görünür kimlərin Azərbaycana mövcud iqtidara qarşı söhbəti, hər hansı kimisə şəxsinə qarşı demir, aparılan siyasətə qarşı gedir. Bugün ölkədə sözün əsl mənasında repressiyaların davam etdiyi bir şəraitdir. Müxalifətə qarşı repressiyaların daha da şiddətləndiyi bir vaxtda vətəndaş cəmiyyətinin tamamilə sıradan çıxarılmasına yönələn bir siyasətdir. Çoxlu sayda jurnalistlərimiz, vətəndaş cəmiyyəti institutunun nümayəndələri həbsdədir. Bütün bunlara rəğmən Azərbaycan hakimiyyətindən biz hər hansı əməkdaşlığı məqbul hesab eləməyən bir qüvvəyik. Çünki Azərbaycan hakimiyyəti bunun üçün hər hansı bir əsas verməyib. Azərbaycan müxalifəti olaraq bizim tələblərimiz nədən ibarətdir? Repressiyalar dayanmalıdır. Bütün siyasi məhbuslar azadlığa buraxılmalıdır və məhz Milli Şura olaraq bizim mövqeyimiz də bundan ibarət olub.
biz beynəlxalq təşkilatlar qarşısında da bu məsələni eyni formada belə qaldırmışıq. Azərbaycan hakimiyyəti qarşısında da yəni tələblərimiz bundan ibarətdir. Və bilirsiniz ki, 2015-ci ildə parlament seçkilərində bizim iştirakımız məhz əsas səbəblərindən iştirak etməməyimizin əsas səbəblərindən, prinsipial səbəblərindən biri də bu idi ki, siyasi məhbuslar azad edilməyəcəyi təqdirdə Milli Şura olaraq biz parlament seçkilərinə qatılmayacaq. Digər sual başqa formada verim. Digər bütün partiyalar hakimiyyətlə hər hansı bir əməkdaşlıq edirmi? Yəni, əslində hakimiyyətlə bütün partiyaların bu və ya digər formada əməkdaşlığı mövcuddur. Bayaq qeyd elədiyim kimi, o dialoq çərçivəsində bir çox partiyalar bir araya gəlib, yəni zaman-zaman həm seçki qabağı və ya digər məsələlərlə bağlı bir araya gəlib müxtəlif müzakirələr gediblər. Yəni, bunun şahidi olmuşuq. Yəni, mən bir Müsavat Partiyasının o görüşdə iştirakından başqa qalan özünü indiyə qədər müxalifət partiyası olan, özünü müxalifət partiyası kimi təqdim edən partiyaların hamısının həmin o görüşlərdə, həmin hakimiyyət hər hansı bir münasibəti göz qabağımda. Amma real təşkilatı da, real hərəkatı və Nida Vətəndaş hərəkatı da görüşlərdə iştirak edir. Bəli, yəni mən o, sadəcə partiyalardan söhbət getdi. Təbii ki, real hərəkatı və Nida Vətəndaş hərəkatının da bəli, bu görüşlərdə iştirak eləmir. Doğrudur, sadəcə mən partiyalar kontekstindən yanaşdım məsələyə. Aydındır, sonradan başqa yerə yozulmasın deyənə mən bir qədər düzəlişlər etmək istədim. Gözəl xanım, ən çox hədəfdə olan da sizin partiyanızdır və eyni zamanda da Milli Şura. Bunun səbəbləri nədir? Yəni, təbii ki, bayaqdan elə müzakirələrimizin kökündə də hakimiyyətə qarşı prinsipial münasibətdə olan Azərbaycan Xalq Cəbhəsi Partiyasına qarşı hakimiyyətin, ümumiyyətcə, daim hakimiyyətin hədəfində olmuşuq zaman-zaman. Son dövrlərdə, xüsusilə 2013-cü ildən sonra da Azərbaycan Xalq Cəbhəsi Partiyasına qarşı hakimiyyətin sözün əsl mənasında repressiya siyasəti davam edir. Bizim xeyli sayda üzvlərimiz zaman-zaman həbs olunub, bəzən elə bir həbslərə start verirlər ki, bir ayda onlarla cəbhəçimiz həbs olunub, onlar bir aylıq həbs cəzasına 15 tutqalıq, 25 tutqalıq. Bundan əlavə, bugün siyasi məhbus həyatı yaşayan Azərbaycan Xalq Cəbhəsi Partiyasının 10 üzvü var. Bunlardan 4 nəfəri hazırlıq partiya rəhbərliyini təmsil edirlər. Onlardan 2 nəfəri Seymur Əzi və Fuad Qəhrəman Naxıcı sədrinin muavinləri deyə, eyni zamanda partiya rəhbərliyinə daxil olan 2 nəfər Asif Yusifli və Məmməd İbrahim rəis heyətinin üzvləri belə həbsdədirlər və bunlara münasibətdə bilirsiniz ki, hakimiyyətin daha agresiv, daha qəddar münasibəti var. Bu, özünü onda bir üzə verir ki, bilirsiniz ki, Fuad Qəhrəmanlı da bir Facebook yazısına görə neçə ay bundan öncə həbs olunub. Nadaran hadisələrindən sonra, amma bir neçə gün öncə Fuad, halbuki istintaq başa çatmaq üzrə məhkəmə prosesi başlamaq ərəfəsində Fuad Qəhrəmanlıya qarşı daha bir maddə, cinayət məcəlləsinin başqa bir maddəsi tətbiq olundu. Bu, deməkdir ki, Azərbaycan hakimiyyətinin Azərbaycan Xalq Cəbhəsi Partiyasına qarşı agresiv, qəddar, qisasçı mövqeyi davam eləyir. Nəinki Azərbaycan hakimiyyəti üzvləri həbs etməklə kifayətlənir, hətta Azərbaycan Xalq Cəbhəsini bir qurum olaraq, bir təşkilat olaraq sıradan çıxarmağa qarşısına məqsəd qoyub. Bilirsiniz ki, sentyabrın 27-sində 2015-ci ildə bizim partiyanın 6-9-cu qurultayı keçirildi və qanuna müvafiq olaraq biz sənədləri hazırlayıb, yenidən qurultayın nəticələrinin dövlət reyestrinə alınmasından əlaqədar olaraq Ədliyyə Nazirliyinə müraciət eləmişik. Ədliyyə Nazirliyi isə heç bir əsas göstərmədən qanuna zidd olaraq bunu qeyd almayıb və məhkəməyə müraciət olunması barədə bizə məktub göndərib. Ondan sonra biz məhkəməyə müraciət eləmişik, bir sayılı Bakı İnzibati İqtisad Məhkəməsi buna baxmaqdan imtina eləyib, sonradan apellyasiya məhkəməsinə müraciət eləmişik və apellyasiya məhkəməsi də bu Ədliyyə Nazirliyinin qanunsuz qərarını ləğv eləmişdi. Yəni, hakimiyyətin Azərbaycan Xalq Cəbhəsi Partiyasına qarşı qisasçı mövqeyi göz qabağındadır. Yəni, bunu mən elə gəlir, bir neçə cümlələ elə ifadə eləmək mümkündür, nəinki belə bir geniş bu barədə danışmaq. Maraqlı məqam ondan ibarətdir ki, ümumiyyətlə bu neçə illər ərzində bizim gördüklərimiz budur ki, ölkədə hər hansısa bir xoşa gəlməz bir hadisə baş verdikdə hakimiyyət nümayəndələri adətən bu barədə cəmiyyətə, mətbuata açıqlamalar verdikdə AXCP Müsavatdan danışırlar və bütün bunların onların boynuna qoymağa çalışırlar və onları dövlətçiliyə zidd addımlar atmaqda günahlandırırlar. Bu mif nədən yaranıb? Yəni, Azərbaycan hakimiyyəti əslində bugün Azərbaycan dövlətçiliyinin, belə deyək, mövqeyində
duran təşkilat da bəllidir, təşkilatlar da bəllidir belə də. Azərbaycan hakimiyyətinin də Azərbaycan dövlətçiliyinə münasibəti göz qabağında da. Əgər Azərbaycan hakimiyyəti doğrudan da Azərbaycan dövlətçiliyinin imicini belə düşünürsə, 100-dən çox siyasi məhbus olmamalıdır bu ölkədə. Bu ölkənin adı bütün korrupsiya qalmaqallarında hallanmamalıdır. Yəni, əgər Azərbaycan hakimiyyətinin doğrudan da bu dövlətin imici belə ciddi maraqlandırırsa, Azərbaycan hakimiyyətinin adını hallandırdığı Azərbaycan Xalq Cəbhəsinin Müsavat Partiyası haqqında isə demək istəyirəm ki, bu hər iki partiyanın fəaliyyəti illərdir Azərbaycan xalqının gözünün qarşısında olub. Yəni, bu partiyaların fəaliyyəti əksinə Azərbaycan dövlətinin yenidən bizim müstəqilliyimizin qazanılmasında bu partiyaların rolu danılmazdır. Yəni, bunu danıb Azərbaycan tarixini saxtalaşdırmaq, mənə elə gəlir, heç kimə, heç bir hakimiyyətə uğur gətirə bilməz. Hər kəs öz xidmətlərinə görə dəyərləndirilməlidir. Sadəcə Azərbaycan hakimiyyəti Azərbaycan cəmiyyətinə bu mesajı vermək istəyir ki, ancaq Azərbaycanın tarixi 93-cü ildə Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra başlayıb, hətta bizim müstəqillik tariximizi belə ona bağlayırlar. Halbuki bu tarix hər kəsə bəllidir, bu tarix bizim kimi üçün milyonlarla insanların gözü qarşısında baş verib. Sadəcə Azərbaycan xalqında belə bir obraz formalaşdırmaq istəyirlər ki, yəni Azərbaycanda yap hakimiyyətindən başqa, belə də yapdan başqa bütün partiyalar Azərbaycan dövlətçiliyinin əleyhinədir, Azərbaycan xalqının əleyhinədir. Amma Azərbaycan xalqı da hər şeyi gözəl bilir, hər şeyi ayırd eləyə bilir. Bugün bizim fəaliyyətimiz açıqdır, şəffafdır və bizim Azərbaycan xalqı qarşısında, Azərbaycan xalqının üzünə baxmaq üçün üzümüz ağdır. Yəni, bizim elə bir fəaliyyətimiz yoxdur Azərbaycan hakimiyyətinin biz tənəsinə tuş gələk. Əksinə, mənə elə gəlir bu Azərbaycan hakimiyyəti ya iqtidarı Azərbaycan tarixinin elə bir səhifəsidir ki, gələcək nəsillər çox təəssüf hissindən xatırlayacaqlar bu dövrləri, bunların Azərbaycana gətirdikləri bu repressiyanı, siyasi repressiyaları, Azərbaycan xalqının o sosial vəziyyətinin, sosial-iqtisadi vəziyyətinin həddindən artıq gərgin olmasının səbəbkarı kimi, eyni zamanda hakimiyyətdə olduqları 23 ildə Azərbaycanın bir qarış torpağını belə azad etmədiklərinə görə, yəni bu hakimiyyət tənə obyekti olacaq, nəinki AXCP hallandırdığı Müsavat Partiyası və bir çox hallarda, yəni elə bu günlərdə bu baş verdi. AXCP Müsavat hakimiyyətinin bir illik hakimiyyəti 23 illik hakimiyyətinə müqayisələrə cəhd olunur. Yəni, həmin dövr Azərbaycan xalqının ən pis yaşayış bir dövrü kimi ölkənin. Bu, təbii bir proses idi. Ölkə böyük bir sistemdən digər bir sistemə keçirdi. Yəni, burada müəyyən çətinliklərin olması mövcud idi. Amma o bir ildə AXCP Müsavat hakimiyyətinin gördüyü işləri, mən hesab eləyirəm ki, onun 1%-ını Heydər Əliyevin vaxtında hakimiyyətdə olduğu illərdə və ondan sonra da İlham Əliyevin hakimiyyəti olduğu illərdə o işlərin 1% belə görülmüyü. Bugün Azərbaycan xalqı da bu hakimiyyətdə bir çox məsələlərə görə, ölkədə gedən bir çox islahatlara görə Rus ordusunun Azərbaycandan çıxarılması məsələsini qeyd edeyim, test üsulu, digər məsələlər mənə elə gəlir ki, bu hakimiyyətdə elə Azərbaycan xalqı da AXCP Müsavat hakimiyyətinə belə deyək borçludur. Amma bugün biz vaxtı ilə bizim AXCP Müsavat hakimiyyəti dövründə təhsilə qayğının hansı səviyyədə olduğunu, müəllimlərin hansı yaşayış səviyyəsində yaşadığını özünüz görürdünüz, amma bugün Azərbaycan müəllimləri elə bir vəziyyətə salınıb ki, artıq onlar şagirddən, tələbədən bir asılı vəziyyətə gətirilib. Yəni, bu faktdır. İllərdir hakimiyyət dəyişmir və eyni zamanda müxalifət də dəyişmir və cəmiyyətdə belə bir fikir var ki, daha çox da gənclərdə belə bir fikir var ki, bu hakimiyyətin bu vaxta qədər hakimiyyətdə qalmasının səbəbkarlarından biri də müxalifət partiyalarıdır və konkret olaraq dəyişməyən müxalifət partiyalarıdır. Bu fikirlərə münasibətiniz necədir? Yəni, necədir? Mən bu fikirlərlə tamamilə razı deyiləm. Təbii ki, uzun illərdir bu ölkədə biz bir avtoritar rejimlə üzbəyüzük və bir anda belə mübarizəni dayandırmamışıq. Yəni, bu mübarizədə bizim sıralarımızdan çoxlu sayda itkilər də vermişik bu mübarizənin. O qədər itkiləri var ki, bu mübarizənin ağırlığına dözməyib həyatını, dünyasını dəyişən insanlar da olub. Müxalifətin Azərbaycan hakimiyyətinin uzun müddət hakimiyyətdə qalmasının günahkarı kimi yanaşılması, yəni deyirsiniz ki, gənclər xüsusilə bu məsələyə belə yanaşır. Mən
böyük hörmətim var. Yəni gənclərin istənilən məsələdə münasibətinə təbii münasibət bildirməlidirlər. Amma bu demək deyil ki, illərini mübarizəyə həsr eləyən bu hakimiyyətin, bu rejimin qabağında illərlə işsiz qalsalar da, ac qalsalar da, bu dirənişi bu günə qədər gətirən insanların heç bir günahı yoxdur. Sadəcə mən elə gəlir məsələyə belə yanaşmaq lazımdır. Doğrudan da Azərbaycanda qəddar bir rejimdir. Daim bir gün belə bu ölkədə repressiyalar dayanmayıbdır. İllərdir ancaq Azərbaycan beynəlxalq təşkilatlarda siyasi məhbuslarla müzakirə olunur, yüzlərlə siyasi məhbus olur. Yəni belə bir mübarizədə bəs o siyasi məhbuslar kimlərdir, o mübarizə aparan insanlardır. O yüzlərlə siyasi məhbuslar həmin o partiyaların nümayəndələridir, vətəndaş cəmiyyəti institutunun nümayəndələridir. Təbii cəmiyyət inkişaf eləyir, formalaşır, yeni-yeni partiyalar da meydana çıxar, yeni-yeni təşkilatlar məsələn meydana çıxır. Biz normal yanaşırıq bugün mübarizə aparan cəmiyyətin dəyişməsi istiqamətində mübarizə aparan bütün qurumların olmasına daha çox sevinirik. Yeni-yeni qurumların yaradılması təbii lazımdır bu ölkənin inkişafı üçün. Amma bütün bunlar onu deməyə əsas vermir ki, indiyə qədər Azərbaycan hakimiyyətinin uzun müddət hakimiyyətdə qalması üçün müxalifət günahkardır. Yəni, adam bir sual eləyər. Yəni, niyə günahkardır? Dəyişməyən müxalifət deyirsiniz. Konkret Azərbaycan Xalq Cəbhəsi Partiyasına. Azərbaycan Xalq Cəbhəsi Partiyasının zaman-zaman sıralarında kimləri olub partiyanın rəhbərliyində. Amma bugün bizim partiya rəhbərliyində xeyli sayda gənclər var. Bəlkə də əksəriyyəti, məsələn, 50%-ə yaxın gənclərdir. Rayon şöbələrimizdə bizim partiyanın gənclər komitəsi var elə məsələn. Onların fəaliyyəti ilə bu ölkədə diqqət mərkəzində də ayrı hətta bir qurum olsalar belə məsələn, gəl bizim partiyanın ilə gənclər qolunun fəaliyyəti ilə bunu deməyə əsas veririk. Azərbaycan yəni, müxalifət dəyişmir dedikdə, yəni müxalifət durduğu yerdə addımlayırdan gedir söhbət. Yəni heç bir taktiki iş görüb hakimiyyəti ələ ala bilmir. Sanki bu vəziyyət onlara sərf edir kimi səsləndirirlər. Kamran bəy tamamilə yanlış yanaşmadır. Yəni müxalifət sərf eləyir kimi bu məsələlərə münasibət bildirmək. Yəni, dəyişmək necə ola bilər? Biz qanunlar çərçivəsində sivil mübarizə aparan bir partiya, konkret olaraq Azərbaycan Xalq Cəbhəsi Partiyasından danışacağım. Biz öz mövqeyimizi, öz fikirlərimizi necə ifadə eləməliyik? Yəni, bütün televiziyalar, bütün mətbuat Azərbaycan müxalifətinin üzünə qapanıb, o cümlədən Azərbaycan Xalq Cəbhəsi Partiyasının. Azərbaycan Xalq Cəbhəsi Partiyasının 7 dəfə qərargahı əlindən alıb. Bugün biz qərargahsız fəaliyyət göstərən bir partiyayıq, amma biz mövcudluğumuzu bütün bu ağır şərtlərlə qoruyub saxlayırıq. Yəni, Azərbaycan Xalq Cəbhəsi Partiyasının elə bayaq qeyd elədiyim sentyabrda keçirilən qurultayı buna göstərdi ki, yəni Azərbaycan Xalq Cəbhəsi Partiyası ölkənin bütün regionlarını, rayonları əhatə edən nəhəng bir partiyadır. O başqa məsələ ki, Azərbaycanda kağız üzərindədir qanunlar və bu qanunlar işləmir. Məsələn, biz seçkidə iştirak eləyirik, normalda öz seçki kampaniyamızı aparırıq, amma sonda nə baş verir? 2013-cü ilin prezident seçkiləri bunu bir daha sübut eləmədimi? ATƏT bunu öz o hesabatlarında təsdiq eləmədi mi ki, Azərbaycanda seçkilər demokratik təsisatlar və insan haqları bürosu bunu təsdiq etdi. Yəni, bütün bunlar onu deməyə əsas verir ki, sadəcə Azərbaycan hakimiyyəti maraqlı deyil. Azərbaycanda demokratik seçki olsun. Hakimiyyəti necə əl almaq olar? Məsələn, Azərbaycanda seçkilər vasitəsindən biz hakimiyyətin dəyişməsinin sivil yolunun tərəfdarıyıq. İndi 93-cü ildə Heydər Əliyev gəlib qiyam yolundan hakimiyyəti zəbt eləyib deyə bizim də belə bir fikrimiz yoxdur ki, gələk qiyam yolundan hakimiyyəti zəbt eləyək. Sadəcə biz xalqın xalqa arxalanırıq. Amma 93-cü ildə Heydər Əliyev də Bakıya dəvət eləyən Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əbülfəz Elçibəy. Yəni təbii Əbülfəz Elçibəy Heydər Əliyev Azərbaycana dəvət etdi, Bakıya dəvət elədi. Yəni, bu deməyə əsas vermirdi ki, yəni ki, Heydər Əliyev hakimiyyəti devirməlidir və hakimiyyəti əl almalıdır. Əslində, bu Əbülfəz Elçibəyin birbaşa o cəmiyyətdə barış istiqamətinə atdığı addım idi. Amma bunu başqa cür dəyərləndirdi. Əksinə, onların niyyəti, əksinə o qiyama dəstək verən bir adam idi Heydər Əliyevin sonrakı proseslərdə də bu özünü göstərdi. Mövzudan yayınırıq. Mən istəmirəm ki, mövzudan, yəni gündəmdən bir qədər tarixə keçək, amma yəni o məsələləri müzakirə etsək tamam başqa səmtə gedəcək bizim və uzun vaxt lazım olacaq bizə bunları müzakirə etmək üçün. Çünki çox yaxın tarix olsa da çox mübahisəli mövzular var ortada. Gözəl xanım, belə bir fikir də var ki, əsasən hakimiyyət dairələrinin, eyni zamanda da yuxarı dairələrdə Azərbaycan Xalq Cəbhəsinin tez-tez adının hallandırılması, Azərbaycan Xalq Cəbhəsi Partiyasının tez-tez adının hallandırılması, son dönəmlərdə Əli Kərimlinin evinin qarşısında keçirilən etiraz aksiyalarından sonra
Bəzi insanlar belə düşünürlər ki, bu həm də Azərbaycan Xalq Cəbhəsinin müxalifət rolunda PR-ına xidmət edir. Bax, bu fikirlərə münasibətiniz tamamilə yanlış bir yanaşmadır. Azərbaycan yəni, sanki hakimiyyət göstərir ki, mənim müxalifətim budur. Bax, mənə elə gəlir ki, Kamran bəy, yəni gülünc bir yanaşmadır. Heç bir məntiqə sığışmayan. Yəni, hər hansı bir fikir yürüdərkən ortada bir məntiq olmalıdır. Hansı məntiqlə Azərbaycan hakimiyyəti Əli Kərimliyə 10 ildə ölkədən çıxmağa pasport vermir? Hansı məntiqlə onun 5 ilə yaxındır qaynını Girov saxlayır, heç bir əsas olmadan? Onun partiyasının rəhbərliyi də daxil 10 üzvünü həbs eləyir, qərargahını 7 dəfə əlindən alır və Xalq Cəbhəsinin müxalifət rolu, obrazı yaratmaq belə bir fikrinə düşür. Yəni, tamamilə gülünc bir ittihamlardır. Bugün qərargahsız fəaliyyət göstərən bir partiyanın, qeyd elədiyim kimi, 10 siyasi məhbusu olan, partiya sədrinə 10 ildən çox da ölkədən çıxışına qadağa qoyulan bir müxalifət partiyasına bu cür yanaşma ədalətsizlikdir. Yəni, mənə elə gəlir ki, bu ümumiyyətcə bu yanaşmanın hər hansı bir məntiq əsası yoxdur. Əslində, hər kəsə bəllidir. Yəni, Əli Kərimlinin evinin qarşısında həmin o aksiyalar nəyə görə keçirilirdi? Kimləri idi o aksiyanı keçirənlərə geri elədisə, nə üçün həmin aksiyada xüsusi fəallıq göstərən adamlara İlham Əliyev öz sərəncamından vəzifələr verdi. Yəni, bütün birbaşa əksinə Əli Kərimliyə qarşı daima Azərbaycan hakimiyyəti qara PR kampaniyası aparıb. Bu da həmin kampaniyanın tərkib hissəsi idi və aprel ayının əvvəlində baş verən ölkədə, döyüş bölgələrində olan hadisələrlə bağlı idi. Əksinə, bunun heç bir məntiqi bir əsası da yox idi. Əli Kərimli əksinə Azərbaycan hakimiyyətindən fərqli olaraq Azərbaycan insanının döyüş əhval ruhiyyəsinin qaldırılmasına xidmət edən yazılar yazırdı, bu istiqamətdə çıxışlar eləyirdi, əskərlərimizə dəstəyini ifadə eləyirdi, bizim Xalq Cəbhəsinin onlarla, yüzlərlə üzvləri orduya getməyə hazır olduqlarını bildirmişdi. Yəni, belə bir vaxtda o aksiyalara nə ehtiyac var idi? Yəni, mən tamamilə yanlış, əsassız, heç bir məntiqə söykənməyən bir yanaşma hesab edirəm. Siyasi məhbuslarınızın adını tez-tez çəkirsiniz. 10 siyasi məhbusu var Azərbaycan Xalq Cəbhəsi Partiyasının. Allah qapılarını açsın. Ol, eyni zamanda digər partiya və təşkilatlardan da olan siyasi məhbuslar var. Özünüz bilirsiniz, Müsavat Partiyasında hələ funksionerləri və Real Hərəkatının sədri hələ də həbsdədir, azadlığa çıxmayıb. Jurnalist həmkarlarımız var, Xədici İsmailova kimi as bir jurnalist həbsdədir. Allah hamısının qapılarını açsın. Mən məsələni gətirmək istəyirəm son həbslərə. Son həbslər iki gəncin həbsidir və heykəli yazdıqlarına görə təqsirləndirilən və tamamilə başqa bir ittiham irəli sürülən iki gəncdən, Nida Vətəndaş Hərəkatının bir üzvü və digər fəal bir gəncdən gedir söhbət. Bunlarla bağlı Azərbaycan Xalq Cəbhəsi Partiyasının Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri və partiyanın üzvləri ilk gündən biz bu partiya, bu hakimiyyətin bu addımına öz münasibətimizi bildirdik. Tamamilə yanlış, tamamilə uyğun olmayan bir addım idi. Həmin gənclər, mən hesab eləyirəm ki, Azərbaycanın intellektli gəncləridir. Gənclərə qarşı bu cür münasibət, onların polis idarəsində işgəncələrə məruz qalması Azərbaycan hakimiyyətinin bir daha mahiyyətini ortaya qoydu. Belə intellektli gəncləri narkotika ittihamı ilə ittiham etmək Azərbaycan hakimiyyətinin birbaşa onun mahiyyətini ifşa elədi bir daha. Azərbaycan hakimiyyəti özünü dünyada biabır elədi. Mən hesab eləyirəm ki, həmin gənclər dərhal digər siyasi məhbuslarımız da azad olunmalıdır. Onların həbs olunması üçün heç bir əsas yoxdur. Sadəcə onlar Heydər Əliyevin heykəlini yazdıqlarına görə onların mövqeyidir, onu ifadə ediblər və Azərbaycan hakimiyyəti dəfələrlə Azərbaycanda demokratik inkişaf var deyə bağırır. Amma bütün bunun göstəricisidir ki, İlham Əliyevin atasının heykəlini yazdığına görə bugün iki gənc işgəncəyə məruz qalıb. Onlardan biri ombudsmanın onun işgəncə faktına münasibət bildirmədiyinə görə 5 gündə aclıq eləyir. Yəni bütün bunlar onu deməyə əsas verir ki, Azərbaycan hakimiyyəti ona qarşı olan, ona tənqid edən, istənilən adamı fərq qoymadan bugün həbsə atır. Özünüz qeyd elədiniz ki, bugün Real Hərəkatının sədri İlqar Məmmədova qarşı onun münasibəti, Xədicə İsmaila qarşı münasibəti, məsələn, son məhkəmədə İlqar bəyin həbsdən azad olacağını mənim özüm də, məsələn, gözləyirdim ki, heç bir əsası yoxdur. Amma Azərbaycan hakimiyyəti birbaşa o şəxsi münasibət zəminində baxaraq, heç bir əsas olmadan İlqar Məmmədovu da, Xədicə İsmailı da, digərlərini həbsdə saxlayır və bu gün də davam edir. Təbii, bir mənalı olaraq qeyd şərtsiz bütün siyasi məhbuslarımızın azadlığa buraxılmasının tərəfdarıyıq. Azərbaycan Xalq Cəbhəsi olaraq prinsipial mövqeyimiz bundan ibarətdir. Bunlar olmadan, yəni biz Azərbaycanın gələcəkdə hər hansı bir inkişafından, bu hakimiyyətdən hər hansı bir münasibətlərdən söhbət gedə bilməz. Yəni Azərbaycanı bu hakimiyyət elə bütün bu addımla dünyada biabır eləyib. İlk növbədə addım bundan ibarət ola bilər ki, bütün siyasi məhbuslar həbsdən azad olunsun, yəni repressiyalar dayandırılsın. Amma bunlar
onun əksini deyir. Özünüz qeyd elədiyiniz kimi Qiyas bəyin, bugün Bayram bəyin ilə həbsi bunu deməyə əsas verir ki, Azərbaycan hakimiyyəti bu siyasətini davam etdirir. Bu yandan Milli Məclisdə bir amnistiya aktı həyata keçirir, amnistiya aktı haqqında qanun qəbul edir, bu yandan isə bizim gəncləri həbs edir, bu yandan yeni, məsələn, bir şair Saday Şəkərliyə 10 il həbs cəzası verilir. Yəni, bütün bunlar dözülməz faktlardır. Yəni, Azərbaycan hakimiyyəti bütün bu addımlarla Azərbaycan dünyada bir avr edir. Bunlar durdurulmalıdır. Ümumiyyətcə, insanları siyasi mövqeyinə görə, düşüncəsinə görə həbs olunması absurd bir məsələdir. İnsanlar öz düşüncəsində azaddırlar, öz fəaliyyətində azad olmalıdırlar. Hər kəsə, yəni şəxsi münasibətinə görə bu Azərbaycan hakimiyyətini tənqid edib mütləq həbsə atılmalıdır, prinsipindən yanaşılmamalıdır. Bu anormal bir yanaşmadır. Təşəkkürümü bildirirəm Gözəl xanım. Gəldiyiniz üçün və mövqeyinizi açıqladığınız üçün. Qonağımız Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri müavini Gözəl Bayramlı idi. Siz onun baş verən bir çox məsələlərə mövqeyini öyrəndiniz. Aktual verilişi burada öz üçün yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.